Dəyərli izləyicilərimiz, Elmlər metrosundan bir dəqiqəlik məsafədə yerləşən evimiz 53 nömrəli məktəbin tam qarşısında 17 mərtəbəli binanın 7-ci mərtəbəsindəyik. Evimiz 106 kvadrat metrdir. İki otaqlı mənzilin salonundayıq. Ev tam təmirlidir. Ev yeni təmirdən çıxıb, evdə yaşayış olmayıb. Evin mətbəx hissəsi. Əziz xanımlar, mətbəxi sizə təqdim edeyim. Soyuducumuz, qaz plitəsi, soba, mətbəximizdə masamız var, 4 nəfərlik. Bunu qeyd edeyim ki, mətbəximizdən balkona çıxış var, eynən salondan da, yataq otağından da. İndi sizə yataq otağını təqdim eləyəcəm. Keçid edək, baxaq. Hər biri keyfiyyətli materiallardan hazırlanıb. Baxa bilərsiniz. Ev güzgü ilə dizayn olunub, işıqlandırmalar hər biri yenidir. Zövqlü dizayn olunub ev. Burada da dolablarımız var, yəni əşya yığmaq üçün. Yataq otağından balkona da çıxışımız var. Baxa bilərsiniz. Evin sanuzelini sizə təqdim eləyəcəm. Bütün sistemlər quraşdırılıb. Keçid edib baxa bilərsiniz.